İyun ayının 16-sı saat 16:40 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Qubadlı Əlahiddə Sərhəd Diviziyasının xidməti ərazisində yol qəzası baş verib. Sərhəd döyüş məntəqələrindən hərbi hissəyə geri qayıdarkən Laçın rayonunun Cicimli kəndi yaxınlığında Maz markalı yük avtomobili idarə etmənin itirilməsi səbəbilə yol kənarında dərəyə düşüb. Nəticədə avtomobildə olan hərbi qulluqçular baş leytinant Elməddin Süleymanoğlu Nəsibov və gizir Kamal Vilayətoğlu Kamallı dünyasını dəyişib. Hadisə ilə əlaqədar prokurorluq orqanlarının əməkdaşları ilə birlikdə ilkin araşdırma tədbirləri həyata keçirilir.